bir dostlarımızdan biri Azərbaycan Xarici İşlər Nazirliyini bəyanat Nazirliyi adını qoyubdu. Bəyanat verdi, qutardı bundan da. Funksiyasını yerinə yetirdi, qutardı. BMT-nin rəsmi saytında Artsaq İnkişaf Proqramı adlı sənədin dərc olunması, eyni zamanda məşhur Google Maps proqramında Dağlıq Qarabağ və işğal edilmiş digər ərazilərin adlarının erməni dilində göstərilməsi məsələsinə Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı münasibət bildirib. O qeyd edib ki, Xarici İşlər Nazirliyi bəyanat verməkdən başqa heç nə etmir. Bu kimi məsələlərdə istər hakimiyyət, istərsə də cəmiyyət bir olub etiraz etməlidir. Bilirsiniz, münaqişənin xarakteri mahiyyəti ondan ibarətdir. Yəni aydın məsələdir, sadəcə olaraq bizdə təəssüf ki, indiyənə qədər bu reallığı sanki nə hakimiyyət, nə cəmiyyət ciddi şəkildə qəbuləyə bilmir. Biz Ermənistanla tam açıq-aşkar düşmən və müharibə vəziyyətindəyik. Və Ermənistan da bizdə, Ermənistanda bunu çox gözəl dərk edirlər, Ermənistanda yaşayan ermənilər də, Ermənistandan kənarda yaşayan ermənilər də, Ermənistanın hakimiyyəti də hər şeyi, hər şeyi, bütün qüvvələri bunu aydın şəkildə dərk edirlər və ona uyğun siyasət yeridirlər. Bizdə sanki bunu elə bir ki, o qədər də ciddiyə almırlar, belə təsəvvür yaranır. Ona görə də bu günləri ermənilər ciddi şəkildə, yəni haradasa bir 10-12 il bundan əvvəl ermənilərin bir partiya rəhbərlərindən birinin bir açıqlaması var idi Regnum saytında, rusların Regnum saytında. Orada bir açıqlama vermişdi, hələ bir 10-12 il bundan əvvəl vermişdi bunu ki, dırnaqarası Dağlıq Qarabağ Respublikası, o onun ifadəsini mən deyirəm ki, artıq və bu fer zonası ilə bir yerdə, Dağlıq Qarabağın ətrafında, bax siz dediniz ki, adlarını dəyişirlər, ha, bu fer zonası ilə bir yerdə, Dağlıq Qarabağ Respublikası bu fer zonası ilə bir yerdə onun dediyini deyirəm. Beynəlxalq təhlükəsizlik sisteminin bir hissəsinə çevrilibdir. Təsəvvür edirsiniz bu nə deməkdir? Və bu o deməkdir, ona burada rəh verirlər ki, bu o deməkdir ki, artıq beynəlxalq birlik Dağlıq Qarabağın müstəqilliyini defakto tanıyıbdır, bunların şəhərini deyirəm. Və Azərbaycanda nə qədər tez bunu başa düşsələr, bu reallıqla hesablaşsalar, onu dediyim, bir daha ifadə edirəm ki, öz ərazi bütövlüyünün bərpası adlanan bir ideya altında da hətta öz cəhdlərindən əl çəksələr, o qədər region üçün, dünya üçün yaxşı olacaqdır. Yəni, bunlar bu mövqeyini, bu tendensiyanı özləri üçün dövlət səviyyəsindən, cəmiyyət səviyyəsindən müəyyənləşdiriblər. Və bütün addımlarda həmin reallığı dünyaya qəbul etdirməkdir. O cümlədə sizin dediyiniz o xəritələrdə adların salınması, müxtəlif görürsən broşurlar çıxır həmin qaydada, müxtəlif görürsən ki, turist marşrutları müəyyənləşdirirlər, tutaq bir də görürsən ki, İngiltərədə, bir də görürsən ki, Amerikada, bir də görürsən ki, Rusiyada haradasa bir dənə özəl bir turizm şirkətidir. Məlumat çıxır ki, öz marşrutunda Dağlıq Qarabağda salıbdır, Dağlıq Qarabağ adamlar aparır, turistlər aparır. Bunları biz indi elə bir ki, o yanğın söndürən kimi tez üstünə düşmürü söndür, o iş deyil. Sistemli şəkildə olmalıdır. Onlar sistemli şəkildə işləyirlər. Ona görə də bu və ya digər yerlərdə bu təhlükələr ortaya çıxanda biz qalırıq onların qarşısında neyləyək? Ancaq qəzəblənirik, bir bəyanat veririk. Bir dostlarımızdan biri Azərbaycan Xarici İşlər Nazirliyini bəyanat Nazirliyi adını qoyubdu. Bəyanat verdi, qutardı bundan da. Funksiyasını yerinə yetirdi, qutardı. Yəni ona görə də söhbət ondan gedir ki, bu hadisələrlə bağlı bunu baş verməməsi üçün Azərbaycan dövlət və cəmiyyət səviyyəsində işlərini qurmalıdır. Bu hələ görsənmir. Yəni mən hesab edirəm ki, Ermənistanda Dağlıq Qarabağ məsələsində dövlətin qarşısında dayanan bir vəzifə kimi baxırlar, Azərbaycanda hələ elə bir şey yoxdur. Çox təəssüf ki, bu onların bir Serj Sarkisyan bir dəfə bir ifadə işlətmişdi ki, Dağlıq Qarabağ Azərbaycanlılar üçün ərazidir, bizim üçün vətəndir. Yəni, yalan ifadəni işlədir əslində, Dağlıq Qarabağ bizim üçün vətəndir, Azərbaycan üçün vətəndir. Amma belə işlərə baxanda görürsən ki, bunların dedikləri bax bu şəkildədir ki, ora onlar vətən kimi baxırlar, biz hələ ərazi kimi baxırıq. Söhbət ondan gedir. Ona görə də bax bu cür vaxtaşırı bu məsələlər qabaracaqdır. Biz də buradan televiziyadan bir bəyanat verdik Qarabağ Azad Təşkilatı. Bunun üçün dövlət səviyyəsində həm dövlətin səylərini, həm cəmiyyətin səylərini, həm dünyada yaşayan azərbaycanlıların, diaspora təşkilatlarının səylərini birləşdirən vahid bir sistem, vahid bir siyasət yeridilməlidir. Yoxsa tək-tək baş verdikcə reaksiya verməyinin nəticəsi olmayacaqdır.